Bir neçə gün öncə Azərbaycanda yenidən həbslər reallaşdı və bildirildi ki, sosial şəbəkədə həmin insanlar terroru açıq çağırış ediblər və bu yüzdən həbs olunurlar. Sizcə onların yazdığı statuslarda terrora çağırış vardırmı? Açıq deyim, mən bu statusların hamısını oxumamışam, yəni belə bir imkanımız da yoxdur təbii ki. Amma bir şey deyə bilərəm ki, bu dinc mübarizə metodunu seçən və həqiqətən də yəni bu illər ərzində Azərbaycanda dinc mübarizəni məhz təbliğ edən, buna insanları çağıran dünyəvi müxalifətin nümayəndələri və yaxud siyasi fəallar belə bir çağırış edə bilməzlər. Mən şəxsən buna inanmıram. Belə bir çağırış ediblərsə, kimsə belə bir çağırış edibsə, bu təbii ki, yəni müxalifətə aid olmayan şəxslərdir və yaxud deyəlim ki, elə yeri gəlmiş ki, ola bilsin ki, elə hakimiyyətin öz provokatorlarıdır. Amma bu həbs olunanlar arasında da elə fəallar var ki, biz onları tanıyırıq və statuslarını oxumasam da mən tam əminəm ki, bu insanlar hansısa bir ixtişaşlara, hansısa bir şiddətə çağıra bilməzdilər. Bu mümkün deyil. Sadəcə hakimiyyət, belə deyə də, preventiv ola bilir, çünki özü belə fikirləşir. Preventiv bir qərarlar verir və əvvəlcədən insanları həbs edir, qorxudur və yaxud da kimlərinsə etiraz aksiyasına çıxmasının qarşısını alır. Amma bu səhv siyasətdir, çünki illər ərzində hakimiyyət belə deyək də, o problemləri lazım olduğu yerdə axtarmır. Birinci bu problemlər elə hakimiyyətin siyasəti nəticəsində baş verir. Bir, onu qeyd edəyim. İkincisi də ki, əgər burada hansısa bir tərəfdən, yəni hakimiyyətin dediyi kimi dindarların yaxud dini radikalların hansı aksiyalarından söhbət gedirsə, onda sivil müxalifətin dinc deməli mübarizə metodlarını seçən müxalifətin fəallarını tutmağı, həbs etməyin adı nədir? Bundan nəyə nail olmaq istəyirlər? Yəni əslində özləri də öz etdikləri və yaxud dedikləri hərəkətlərə zidd hərəkətlər həyata keçirirlər. Mən bu haqda Facebookda da, yəni sosial şəbəkələrdə də yazdım, paylaşdım. Fərqli-fərqli versiyalar var, fərqli-fərqli fikirlər səslənir. Amma suallar, detallar həddindən artıq çoxdur. Və təəssüflər olsun ki, hakimiyyət nümayəndələri və ilk növbədə elə Daxili İşlər Nazirliyi olsun, Dövlət Təhlükəsizlik İdarəsi olsun, prokurorluq olsun. Yəni, bunlar bir dolğun bir məlumat verməyiblər. Sadəcə umumi bir məlumat veriblər ki, filan hadisə baş verib, filan insanlar filan hadisədə iştirak ediblər. Amma umumi bir, belə deyək də, konkret bir faktlarla dolu, dolğun bir məlumat verilməyibdir cəmiyyətə. Ona görə indi bu gəncə hadisələri barəsində danışmaq olduqca çətindir. Amma bir məsələni də qeyd edəyim ki, görünən odur ki, işıqların sönməsi, o Mingəçevirdə baş verən qəzalar və Gəncədəki bu hadisələrin arasında müəyyən bağlantı var. Böyük ehtimal. Yəni, indi olmaya da bilər təbii ki, amma bağlantının olduğu açıqca görünür. İndi burada, belə deyək də, ya hakimiyyət daxili hansısa bir çəkişmələr var, ya da ki, həqiqətən də xarici hansısa qüvvələr bunu həyata keçirir. Ermənistan mı, yaxud hansısa başqa bir ölkə mi, yaxud Ermənistanla bir yerdə hansısa başqa bir ölkə mi, bunu demək mənim üçün çətindir. Amma bu iki versiyanın üzərində hər halda bugün fikirlər səsləndirilir, mülahizələr edilir və mən də düşünürəm ki, hər halda bu iki versiyadan birisidir. Amma biz çox istərdik ki, ictimaiyyətə bununla bağlı dolğun bir məlumat verəcək. İlk növbədə hakimiyyətin özü və ondan sonra təbii ki, daha əsaslı bir fikir səsləndirmək daha asan olacaq. Gəncədəki aksiyaları təşkil edən qüvvələr sizcə bu cür aksiyaları başqa rayonlarda, regionlarda təşkil etməkdə maraqlıdırlar mı? Və ya maraqlıdırlarsa, sizcə gücləri, qüvvələri o qədər edirmi ki, bunu bacarsınlar? Axı, biz bilmirik kimlər bunu təşkil edib. Biz bilmirik kimlər çıxıbdır. Niyə bunu ediblər? Suallar həddindən artıq çoxdur. Bax, suallardan birisini deyim. Bir, Mingəçevirdəki qəzayla Gəncədəki hadisələr arasında əlaqə var mı həqiqətən? Varsa, bu əlaqə nədən ibarətdir? 2. 3. Bu hadisələri törədənlər xaricdənmi dəstəklənir? Yoxsa hakimiyyətin daxilində hansısa qruplardır? Və yaxud hakimiyyətin özüdürmü bunu edən?
Bax, bunlar hamısı suallardır. Ondan sonra necə oldu ki, iki polis deməli, zabiti bıçaqlandı və qətlə yetirildi? Yəni, bu necə ola bilər? Əslində, bizə bir şey deyim ki, bu ağla sığmazdır. Yəni, əvvəlcədən bilinirdi ki, yəni, fərqli-fərqli sosial şəbəkələrdə bundan bağlı məlumatlar gedirdi də. Yəni, bizlər də münasibət bildirirdik ki, insanlar heç yara çıxmasınlar, bunlar hamısı təxribatdır, provokasiyadır. Bunu hakimiyyət özü də bilməmiş deyildi. Amma necə oldu ki, bunların hamısını bilə-bilə iki polis demək, zabitini belə asanlıqla qətlə yetirilməsini belə şahid oluruq biz bugün. Bu necə oldu? Bunlar necə baş verdi? Bunlar hamısı suallardır yəni. Bu belə olmamalı idi. Suallar həddindən artıq çoxdur. Yəni, indi uzadmaq olar bu sualları. Yenə deyirəm, bu suallarla bağlı açıqını deyim, dolğun bir məlumatımız yoxdur. Və çox sevinərdik ki, və çox istərdik və hətta tələb edirik ki, hakimiyyət orqanları bundan bağlı cəmiyyətə dolğun bir məlumat versinlər.